Əziz izləyicilər, hərbi xəbərlərimizi Ermənlər dislike edirlər. Sizdən xahişimiz videolarımızı maksimum dərəcədə bəyənin. Qondarma dağlıq Qarabağ Respublikasının prezidenti Arayiq Arutyunyan bəyan edib ki, Azərbaycan ordusu Şuşaya yaxınlaşır. O, rəqiblər Şuşanın 5 kilometrliyindədir. Bir daha hərkəsi birləşməyə və Şuşanın müdafiəsinə çağırdım, deyə müraciət edib yalvarış tonunda əzizlik və məğlubluq yağan bu çağırışa cavab verəcək nə ordu qalıb nə də xal